Yevlaxın həbsdə olan sabiq icra başçısı Qoca Səmədovun vəziyyəti yenidən pisləşib. Kütləvi informasiya vasitələrində verilən məlumata görə o bugünlərdə cəza çəkmə müəssisəsindən penitensiar xidmətin müalicə müəssisəsinə köçürülüb. Məlumatı Səmədovun vəkili Elnur Əliyev təsdiq edib. 3 gündür təzyiqi 40-60 aralığında dəyişir. Hazırda müalicənin xəstəxanada davam etdirilməsi üçün çalışırıq deyə o vurğulayıb. Qeyd edək ki, Qoca Səmədov ürəyində yaranan problemdən əziyyət çəkir. O həbsdə olduğu müddətdə 3 dəfə əməliyyat olunub. Xatırladaq ki, Səmədov Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən həbs edilib. Vəzifə cinayətləri ilə bağlı ittiham olunan sabiq icra başçısına son olaraq 5 il 9 ay müddətinə azadlıqdan məhrum etmə cəzası təyin olunub.